dünyanın en büyük parkı olacak. Necədir sənə? Salam gəmirlər, mən Azı Xəncər. Aşağı düşüb abunə butonuna bas, çünki elə məni sevindirəcəksən. Təşəkkürlər. Xəncər! Hə, nə var? Ay, niyə bu qədər yaxınsan? Gəl məndən, görünü göstərəcəm sənə. Gəl! Hə, gəldim, hara bura? Çox böyük atraksiyon düzəltmişəm, bax! Vav! Nub, sən görsən, bu biabırçılıqdır, bu nə deyiləmsən? Necə yəni? Mən bu qədər bu düşüləmişəm. Sən necə bacarmışsan bu belə balıç eləmək? Onsa mən bilirdim ki, sən tikməyə bacarmışsan. Həyatımda gördüyüm ən bərbat park deyə bu. Necə yəni ən bərbat? Rəhd ol, da dalımcan gəlmə, demirəm işim var. Onsuz da məndən yaxşı tikə bilməyəcəksən. Necə yəni? Sən məni o deməkdə yarışa dəvət edirsən? Sən də görərsən, mən bir dənə burada park yaradacağım. Özün istəyirsən gəlmək, amma mən səni ora almayacağım. Daya, mən sənə yaxşı edəcəm. Digə, əlində o nədir? Çəkil. O məni hissləndirdi. İndi bir dənə dünyada ən yekə bir dənə park eləyim, o da baxdı. Ağzı açıq belə şokla baxacaq mənə. İndi tək burada tikirik. Hələ. Tam vaxtında gəldin. O nə deyirdi? Nopkin nə deyirdi? Bizə lazımdır dünyada ən yekə parkı biz tikək. Biz indi dünyadakı ən yekə parkı eləməliyik. Həm yekə, həm də bonus olaraq ən uzun. Tak, bunlar bax belə-belə 2 blok. 2 blok qoyuruq. Bu bizdə olacaq indi pləkan. Sən nə edirsən? Gəl kömək elə də. Nə qədər yemək yiyirsənə, sən gəl kömək elə. Mənim bir dənə tanışım var. Nə tanış, indi tanış vaxtı deyil. Bizə lazımdır yekə bir dənə park eləyək ki, übiri yansın. Yaxşı, necə istəyirsənsə. Sən neynədin? Telefonu yandırdın, hansı ki sən tanışa zəng eləyib, o da bizə park tikə bilərdi. Hə, o qəşəyi park tikir. O bizə yardım eləyə bilərdi bu yarışda qazanmağımıza. Amma işdə olmaz. Ders, get öz qohumuva zəng elə. Biz indi hilə eləyəcəyik. Biz niyə tikək ki, əgər ki sənin qohumun gəlib, burada hazırın qoya bilər, həm də pulsuz. Gedim, onu da qarşıdakı növbə deyim, onu da xəbəri olsun bu işdən. Başın çatırın xəstəsən, yerində dur. Nə? Biz hilə gəraq, biz onu deməməliyik. Çəkil bir dəmində eşitcəyik bizə. Onun xəbəri olmamalıdır ki, biz indi gedib gizlin park tikicəyik burada. Tez ol, zəng elə qohumuva, tez. Rung, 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 alo? Bəlkə daha yəkəliyim. Nə oldu, tanışıqa zəng elədin? Hə, gələcək indi, birazdan burada olacaq. Salam. Hə, salam. Siz tanışı? Mən işlədə bilirəm, park pişirə bilərəm. Sakitləşin, sakitləşin. Düzəldə bilərəm, ərəm. Hə, onu düzəldim. Buna fikir verimin, istəsəz bunu dağıda bilərsiniz. Əsas yekə olsun və uzun olsun ki, nub məni uda bilməsin, yaxşı? Yox, yox, mən isə portal eləyə bilərəm. Nə portalıyı? Baxın. Bu nə tanış gətiribə, mənə xəstə çıxdı deyəsən. Buzdan portal eləyir. Hal, hazır. Bu nə daxı işdə yoxdur, budur portal. Bunun içində girin, park olacaq, yekə park. Harada səni? Bu nə qoxumu gətirmişəm, bu nə mən? Xəncər, xəncər! Bu nədir? Xəncər, gözməyi unutdum, ancaq atlana bilirəm. Niyə? Ayaq üstə dur. Normal insanı da huya dosaq. Bəlxana ziyyət. Sizin portal hazır. Mənə portal lazım deyil, siz anlamadınız. Mənə yekə dünyadaki ən... Bura gelin, portal hazırdır, sağ olun. Nesquik, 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 Nesquik. Balla Nesquik'im yoxdur, özür. Nesquik, Nesquik. Bildim də Nesquik. Nesquik. Oha, ilk mən girəcəm. Ayda. İşləyir portal. Hazırsızsa, getdik. 1, 2, 3. Oho! Ərkələdim, yəqin dağılıb sökülməz. Yuppi, az qaldı. Mən hər şey anladım və qabaqda niyə polis durub. Yaxşı, getdik, onuz da heç nə pis-pis şey eləmirik ki. Prosa girib, oranı kopyeləyib qoyacaq. İçində 100% dünyanın ən yekə parkıdır. Mən də onu kopyeləyəcəm və nuba da inandıracam ki, güyəmə onu tikmişəm. Amma tüsə heç kəsə deməyin. Dostlarsız şəhər olmaz, həm də turci ilə olmaz şəhərə girmək. Bu nədir? Giyin şalvarı tez.
Mən davay gizlətdim sən inşallah. Həm də mən ciddiyim. Park bu günlük bağlıdır. Davay evizə. Şünüşüm burada. Başım dönər, bədənim yiyəsiz qalar. Nə gedək, nə qədər bizi döyməyib. O deməkdir biz burdan girə bilmərik isə biz də divardan girərik. Amma xeyr, mənim dostum yoxdur. Nə gic-gic danışırsan? Mənim Discord serverim var. Aşağıdakı linkdən daxil ola bilərsən. Instagram səhifəmə də abunə olmağı unutma. İndisə gəl, burdan heç sakit içəri girməyi düşünməliyik. Planım var. Mustursu yeni uşaq getdi. Mühafizəm. Bax, bir dən o Tursiyinə uşaq getdi. Gəlirlər, gəlirlər. Mən qoruyuram, sən qır. Oha, vav. Oha, bu nədir? Hara uçursan, gəl bura. Dünyanın ən yekə parkıdır. Bir dən baxın qıraqlara. Biz 100% qazanacaq. Noob şokda olacaq ki, mən nə itkimişəm. Mən buradakı hər şey hilə ilə götürüb həmin o yeri qoyacaq. Tez. Tez gedək. Biraz çox qısa deyə. Yəni, bana biraz ora, bura. Mənə sə lazımdır. Belə olsun, belə. Vudiu, qalxdı düşdü. İndi səbə göstərim. Ay, uşaq. Ay, dəyə. Ay, uşaq, haradasa. Neyindir sənin? Bana belə eləsən, biraz aşağı getsəm, indi boğulacam. Çox ağıllı dostum var. Şallarımı giyin, görəcəklər, tanıyacaqlar səni. Mən bilirəm. Hə, haradadır? Gəl məndən. O kimə də? Mən də insana. Gəl. Yıxılırdım az qala. Oha, bu nədir? Bismillah. Qaşmağım gəlir. Altına buraxacam indi. Xəncər dayandır bunu. Həh, necə idi? Tuvalet hardadır? Bifiyə gəlir. Ne, oradadır, fıçam. Ah, gəldim. Söy, nə qədər vaxtımız çox azdır ya. İndi yoxsa noob öyrənci ki, mən buradayam. Bunu buranı tez onda kopyalayayım və gedək, yaxşı? Yaxşı. Yaxşı idi də, yəni inancı. Əladır. Siz cənəcədə komentariyə yazın. Onun üstündən neçə verərsiniz? Oha, bu çox gözəl olacaq. Neçə olacaq? Çox. Ən böyük Luna Park boyda eləmişəm. Mən qazanacam xəncəri. 100%. Yox, 300%. Yox. 40%. Aha, xəncər loser. Super eləmişəm, super. Xəncərin ağzı açıq qalacaq, ağzından su axacaq, quduracaq. Gedim çağırım onu. Xəncər! Göstər, xəncər göstər. Hı? Hanı? Heç nə yoxdur ki burada. Xəncər heç etəkmədi, xəncər heç bacarmadı. Xəncər loser, xəncər heç nə eləyə bilmədi. Pu, mən udacam. Əgər ki, mənim tikdiyim nubun tikdiyindən 100 qat və ya 1000 qat yuxarı olacaqsa, siz abunə olacaqsınız. Sıfır abunə olacaq. Hazırsan? Axı, heç də yoxdur burada, uduzmusan. Haydi, gedik. 1, 2, 3. Bəyək dediyim kimi, mənim tikdiyim park daha böyük və daha gözəldir deyə abunə olursan. Deyə qıraqda knopqadır. Bye bye. Xəncər, gəl bir yerdə xaçəlliyə.